Hello everyone, I am Gulshan Nasirova, an English teacher. In this lesson, I'll speak about measuring devices, ammeter and ammeter. This lesson is from Unit 7. And here we have two questions. What measuring devices do you know? Hansı ölçme cihazlarını tanıyorsunuz? What do they measure? Onlar neye ölçür? By the end of the lesson, we have learned the answers of these questions. Dersin sonuna kadar biz bu sualların cevaplarını öğreneceğiz. Here we have a text, but before reading our text, I want to introduce our vocabulary. Connect, birleştirmek, should, gərək, lazımdır, malı-məli. Terminal, klema, positive terminal, müsbət klema. Fix, sabit, hərəkət etməyən, bərkitmək. Single, sadə. Coil, qarqara, makara. Moving coil, hərəkət edən makara. Moving coil meter, maqnit, elektrik ölçü cihazı. Indicate, göstərmək, işarə etmək. Indication, göstərici. Overload, həddən artıq yükləmək. Core, nüvə, özək. Range, hədd, sıra. Certain, müəyyən, təyin olunmuş. Measure, ölçmək. Direct indicating, birbaşa göstərici. Permanent, daimi. External, xarici. In case, o halda ki. Quantity, kəmiyyət. Supply voltage, gərginliklə təmin etmək. Internal, daxili. Exceed, çox artıq olmaq, üstün gəlmək. Advantage, üstünlük. Accordingly, müvafiq olaraq. Shaft, val. Torque, fırlana anı. And that's all. Now I'm going to translate our text. Yes, our text is here. Measuring devices, ammeter and ammeter, ölçü cihazları. Ammeter və ampermeter. Common measuring devices are the ammeter, voltmeter and wattmeter. Ümumi ölçü cihazları bunlardır. Ohmmeter, ampermeter, voltmeter və wattmeter. Ammeter is used for measuring the value of resistance. Müqavimətin qiymətini ölçmək üçün ammeterdən istifadə olunur. Its main part is movement. Əsas hissəsi onun hərəkətidir. In the ammeter's movement, either an external or an internal permanent magnet is used. Ammeterin hərəkətində ya xarici, ya da daxili daimi bir maqnitdən istifadə olunur. The operation of the device either depends on the supply voltage or doesn't depend on it. Cihazın işləməsi ya təchizat gərginliyindən asılıdır, ya da ondan asılı deyil. It consists of a milliammeter, a battery, and resistors. Ammeter miliampermerdən, batareya və resistordan ibarətdir. The meter is connected in parallel and the circuit isn't open when we measure its resistance. Cihaz paralel olaraq bağlanır və müqavimətini ölçəndə dövrə açıq olmur. The reading on the scale, şkalanın göstəricisi olur. Accordingly, the meters are classified into two groups. Müvafiq olaraq sayğaclar iki qrupa bölünür. 1. Meters having a moving coil movement with two coils on a common shaft. Bir ortaq val üzərində iki makara ilə hərəkət edən, makara hərəkətinə sahib olan sayğaclar. The currents in the coils flow in the opposite directions and show the value of resistance. Bu makaralardakı cərəyanlar əks istiqamətdə axır və müqavimətin dəyərini göstərir.
The main part of the meter is its movement. Sayğacın əsas hissəsi onun hərəkətidir. Accordingly, two torques are produced. Buna əsasən iki növ fırlanma anı yaranır. These torques also act in the opposite directions. Bu fırlanma anları da həmçinin əks istiqamətdə hərəkət edir. In the meters of these types, a generator serves as a supply source. Bu tip sayğaclarda bir generator təchizat mənbəyi kimi xidmət edir. Devices having a moving coil movement with a series resistors, such kind of devices is the second group. Bir sıra rezistor ilə hərəkətli bir makara hərəkətinə sahib olan sayğaclar, bu tipli sayğaclar ikinci qrup sayğaclar adlanır. In them, a moving coil movement serves as a supply sources. Onların içərisində hərəkətli bir makara hərəkəti təchizat mənbəyi kimi xidmət edir. That's all for today. Goodbye. See you next lesson.